Şimali Koreya lideri Kim Chen In orduya müharibə vəziyyətində döyüş hazırlığını sürətlə artırmaq üçün təlimləri gücləndirməyi tapşırıb. Ölkənin əməliyyat təlimləri üçün nəzərdə tutulan hərbi bazasına baş çəkən dövlət başçısı hərbi hissələrin praktiki manevrlərinə nəzarət edib. Kim Chen In'in müharibəyə vəziyyətinə hazır olmaqla bağlı açıqlamaları Cənubi Koreya və ABŞ-nin 11 gün davam edəcək Azadlıq Qalxanı adlı birgə böyük hərbi təlimlər keçirdiyi vaxtda təsadüf edir.